Beynəlxalq anti-işğal forumunun təşəbbüsü ilə Moldovalı hüquq müdafiəçisi Aurelia Grigorinin hüquqlarının müdafiəsinə həsr olunmuş dərmi masa keçirilib. Tədbirdə tanınmış QET rəhbərləri, Qarabağ döyüşçüləri, ictimaiyyət nümayəndələri iştirak ediblər. Beynəlxalq forumun Azərbaycan təmsilçiliyinin rəhbəri Akif Nağı, QET rəhbərləri və Qarabağ döyüşçüləri Mehdi Mehdiyev, Dairə Məmmədova, Mehriban Abdullayeva, Sultan Əzimzadə, Sərraf Orucov, Cəsarət Zeynzadə, Əjdər Əzizov, İlham Qayıbzadə, İntiqam Mirzəyev, Xətay Baxuşov, Bəhram Şeydayev və digərləri çıxış edərək məsələ ilə bağlı ciddi narahatlıqlarını bildirib. Azərbaycan üçün həddindən çox iş görmüş Azərbaycanın həqiqi dostu Aurelia Grigorinin səmərəli müdafiəsinin təşkili üçün təkliflərini veriblər. Sonda dəyərli masa iştirakçıları bəyanat qəbul ediblər. Aurelia Grigorinin müdafiəsi barəsində atılacaq ilk addımlar nədir? Akif müəllim, siz bu arada nə düşünürsünüz? Moldovalı hüquq müdafiəçisi Aurelia Grigorinin müdafiəsi vacib bir məsələdir. Azərbaycan cəmiyyətində bu məsələ diqqətlə yanaşmalıdırlar. Məsələ təkcə QET səviyyəsində yox, hüquq müdafiəçisi səviyyəsində qoyulmalıdır. Azərbaycan dövlətçiliyinə xidmət edən, Azərbaycana xidmət edən bir insandır. Azərbaycan həqiqətlərini bəlkə azərbaycanlıların özündən də çox yayan, təbliğ edən bir insandır. Ona qarşı ermənilər tərəfindən əsassız iddialar varsa ortada, təzyiqlər, təhdidlər varsa müdafiə olunmalıdır. Yəni ona görə də biz beynəlxalq anti-işğal forumu olaraq belə bir təşəbbüs elədik, ilkin bir addımdır. Və hesab edirik ki, burada xeyli bu günlər döyüşçülər toplaşmışdır, döyüş müharibə Qarabağ təşkilatlarının rəhbərləri toplaşmışdır. O insanların fikri oldu, onlar da sahələrində addımlar atacaqlar. Biz də yəni təbiidir ki, bu gün birinci addım olaraq cəmiyyətə müraciət edirik, ictimaiyyətə müraciət edirik ki, fəallaşma olsun, ictimailəşdirin bu məsələ. Bir addım bundan ibarətdir. Sonrakı addımlar da olacaqdır. Yəni diaspor komitəsinə müraciət də, Moldova səfirliyinə də müraciət ola bilər ki, Moldova səfirliyinə görüşümüzdə keçirilsin. Yəni digər addımlar əsas məqsəd ondan ibarətdir ki, bu həm ictimailəşsin, həm Moldova hökumətinin məsələyə obyektiv yanaşsa imkan verməsinlər ki, orada deyək ki, dırnaq arası obyektiv məhkəmə adı altında böyük bir hüquq müdafiəçisinə qarşı, Azərbaycan dostuna qarşı qondarma bir məhkəmə prosesi aparılsın, ona imkan verilməsin.